Bugünkü verilişimizin mevzusu Azerbaycan Edebiyatı'nda özünü mehsus yeri olan ölmez şairimiz Bəxtiyar Vahapzadə yaradıcılığı olacaktır. Mövzumuzla əlaqədar olaraq studiyamızın qonağı, filologiya üzrə fəlsəfə doktoru, dosent, şair, yazıçılar birliyi gənclər şurasının üzvü Ələmdar Cabbarlıdır. Hoş gördük Ələmdar müəllim. Ələmdar müəllim, bayaq da qeyd etdiyim kimi mövzumuz Bəxtiyar Vahapzadə yaradıcılığı olacaktır. Və ilk öncə mən belə başlamaq istəyirəm ki, biz hər zaman Bəxtiyar müəllimi bir şair olaraq təqdim etmişik. Məhz mən bugün onun pedaqoji fəaliyyətində Bəxtiyar Vahapzadə bir pedaqoq kimi istərdim ki, məhz bugün oradan başlayaq. Çox sağ olun, mən də öncə dəvətə görə təşəkkür edirəm və sizin televiziyanın işinə uğurlar arzulayıram. Bəxtiyar Vahapzadə, bilirsiniz ki, bu il 90 illik yubiley qeyd olundu təntənəli şəkildə. Bu ilin əvvəlində, daha dəqiq desə, yanvar ayının 14-də Cənab Prezident bununla bağlı sərəncam verdi. Bəxtiyar Vahapzadənin 90 illik yubileyinin qeyd edilməsi bağlı. Və bu bir il müddətində bütün bölgələrdə, paytaxtda və hətta Azərbaycanın kənarda da, Türkiyədə, İstanbulda, Ankarada Türkiyə oyun təşkilatçılığı ilə Bəxtiyar Vahapzadənin yubileyi çox geniş şəkildə qeyd olundu. Və sizin verilişi də mən elə o silsilədən bir addım hesab edirəm və buna görə də sizə təşəkkürümü bildirirəm. Əlbəttə ki, Bəxtiyar Vahapzadənin irsi, yaradıcılığı çox genişdir, əhatəlidir. Sizin də dediyiniz kimi, o həm şair kimi, həm dramaturg kimi, publisist kimi, bilirsiniz, Bəxtiyar Vahapzadənin çox yaxşı publisist qələmi var və publisistik əsərləri var. Müəllim kimi, pedagog kimi, alim kimi, bilirsiniz, Bəxtiyar Vahapzadə akademik, Azərbaycan Ümumiyyətlər Akademiyasının hüquq üzvü idi və çox geniş şaxəli bir fəaliyyətlə məşğul olub və onlardan biri də onun pedagog kimi fəaliyyətidir. Bəxtiyar Vahapzadə təxminən ömrünün bir 40 ilini Bakı Dövlət Universitetində, əvvəllər Azərbaycan Dövlət Universitetində idilər, indiki Bakı Dövlət Universitetində pedagoji fəaliyyətlə məşğul olubdur. 52-ci ildə namizədlik dissertasiyasını müdafiə edibdir Səməd Vurğun yaradıcılığı haqqında. 62-ci ildə yenə doktorluq dissertasiyası müdafiə edibdir, 2000-ci ildə Milli Elmlər Akademiyasının hüquq üzvü seçilib və öz biliklərini auditoriyada bizim xalqımızın övladlarına çatdırıbdır. Və Bəxtiyar Vahapzadənin pedagoji görüşləri haqqında da ayrıca bir tədqiqat əsəri yazılıbdır. Mən onu da deyim sizə, bu yubiley deməli ərəfəsində Azərbaycan Pedagoji Universitetinin Filologiya Fakültəsinin dekanı Profesor Bulutxan Xəlilov tərəfindən yazılıbdır Bəxtiyar Vahapzadənin pedagoji görüşləri və orada da sizin bu sualınızın bir xeyli cavabını, əksər cavablarını siz orada tapa bilərsiniz pedagog kimi. Bəxtiyar Vahapzadə nümunə bir pedagog olub, nümunə bir müəllim olubdur. Mən onun dərs verdiyi tələbələrlə ünsiyyətdə olanda hər zaman onlar bundan çox ürək dolusu danışır. Bəxtiyar Vahapzadə tələbələrinin yanında üzü ağ, tələbələrinin üzünə belə açıq gözlə baxan bir müəllim olubdur və maraqlıdır ki, onun tələbələri deyir ki, Bəxtiyar Vahapzadə yalnız o tədris etdiyi mövzudan danışmırdı. Bəzən o mövzunu qoyurdu, keçirdi, bir ekskursiya edirdi, haşiyələr çıxırdı, danışırdı Azərbaycan xalqının keçmişindən filandan və hətta bəzən o qadağan olunmuş mövzulardan danışırdı Sovet cəmiyyətində və bütün bunlar gətirdi, bunları mən sonra söhbətin axarında deyəcəm, onun hətta auditoriyadan kənarlaşdırılmasına deməli cəhdlər oldu. Amma mən bir məsələni xüsusilə vurğulamaq istəyirəm ki, Bəxtiyar Vahapzadə hələ universitet auditoriyasına gəlməmiş, onun yaradıcılığında məktəb, təhsil, şagird və bu mövzular çox belə aparıcı bir xətt təşkil edir. Yəni siz onun kitablarına baxsanız, o kitabda bilirsiniz ki, bölgələrlə bölür şeylər, nə bilim, məhəbbət lirikası, fəlsəfə lirika filan. Orada əksər kitablarında o məktəb illərində yazılmış şeir, məktəb haqqında yazılmış şeirləri də ayrıca deməli başlıq şəklində bölüb. Yəni bir ştirix kimi yox, ayrıca başlıq şəklində verib. Məsələn, məktəb yolları, ilk dərs, mənim parta yoldaşım, sonra qiymət payması var Bəxtiyar Vahapzadənin bu mövzuda və bütün bunlar o həm bir müəllim kimi, necə ki indi tələbələr onu yüksək qiymətləndirir, onun özü də bu deməli yetişməsində, formalaşmasında müəllimin rolunu çox yüksək qiymətləndirir. Məsələn, onun bir şeiri, Ağsaçla şeiri var. Deyir ki, mən bugün müəllimimlə qarşılaşdım
Və o məni deyir, tanıdı, mən onu tanımadım. Çünki onun saçları çox ağarmışdı, qocalmışdı, falan olmuşdu. O, deməli, söhbətin əsnasında deyir, öyrəndim ki, o mənim müəllimim olub. Və axırda, bilirsiniz, Bəxtiyar Babzadənin lirikasına xas bir xüsusiyyət var. Ən adi bir hadisədə də o bir fəlsəfi qatıb gətirir, çıxardır. Hadisələrə biz digər insanların baxmadığı bir yöndə yanaşır və adi bir elementdə də bir fəlsəfi çalar tapır və o şeirində axırda fəlsəfi bir çalana yekunlaşdırır. Deyir ki, mən düşündüm ki, onun ağ saçları ona görə ağarıb ki, mənim günüm ağarsın. O saçlarını ağardıb ki, mənim günüm ağarsın. Yəni, bu da çox bir örnək sözdür. O cümlədən universitet müəllimləri haqqında onun çox dəyərli fikirləri var. Məsələn, o dəfələrlə yazılarında qeyd edir ki, bütün deyir, tələbələr kimi mən də Mirzəlal müəllimə, Mirzəlal Paşaya və borcluyam. Birisi Mirzəlal müəllim onu müəllim olmuşdu və sonradan da o Mirzəlalın müdür olduğu kafedrada müəllimlik fəaliyyətini davam elətdirmişdim. Bəxtiyar Babzadə bayaq dedik, o müəllimlik fəaliyyətində ki, o haşiyələr çıxırdı, xalqımızın tarixi haqqında, keçmiş haqqında, gələcək haqqında tələbələrə məlumat verirdi. Bu, həmin dövrdə müəyyən dairələri narahat etməyə bilməzdi və istəmədilər ki, onun auditoriyayla ünsiyyəti olsun və bu zaman çıxış yolu nə qalırdı ki, Bəxtiyar Babzadənin auditoriyadan kənarlaşdırılır. Amma bu artıq, əlbəttə ki, 60-cı illərdir, yəni 37-ci illər deyildi, 40-cı illər deyildi, heç 50-ci illərdə deyildi, artıq o represiya dalğası getmişdi, Stalin də dünyadan getmişdi və Stalinizm də getmişdi. Artıq Sovet hökuməti də bir qədər fərqli siyasət yeridirdi, bir qədər istəyirdi ki, hadisələri 37-ci ildəki kimi qılınçla deyil, sakit həll eləsin, bəli, fərqli şəkildə həll eləsin. Ona görə Bəxtiyar Vahabzadəni auditoriyadan kənarlaşdırmanın yollarını axtarırlar. İndi buna ad qoymaq lazımdır. Müəllimi necə auditoriyadan kənarlaşdırırsan? Ya gərək adını qoyasan ki, savadsızdır, əlbəttə ki, Bəxtiyar Vahabzadəyə bunu aid etmək olmazdı. Ya müəllimi auditoriyadan kənarlaşdırmaq üçün demək lazımdır ki, bu rüşvətxordur, əlbəttə ki, bu da Bəxtiyar Vahabzadəyə yaxın gələn bir şey deyildi. Və digər, yəni mənfi heç bir çalar Bəxtiyar Vahabzadəyə yaxın gəlmirdi və onun adını nə qoymaq olardı? Millətçi qoymaq lazımdır ki, millətçilik. Amma millətçi qoysaydılar da, yenə deyirəm, 30-cu illərdə, 37-ci ildə millətçi qoymaq çox asan idi və hətta 30-cu illərdə milliyyətcə rus olan insanları pantürküs deyib həbs edirdilər. Milliyyətcə rusdur, amma bunu tutub ki, sən pantürküssən, türküsən. Yəni, bu həmin dövrdə çox asan idi. Amma 60-cı ildə, yenə deyirəm, dövlətin siyasətində biraz yumuşalma vardı. Millətçi adı qoyub da auditoriyadan kənarda çıxartmaq olmazdı. İstəmirdi. Niyə? Çünki millətçi qoysaydılar, onu gərək yazıca itfaqından da çıxarılardı. Bütün o, deməli, universitetində xaric eləyəydilər və hətta həbs eləyəydilər. Çünki millətçidir. Və bu həbs etsəydilər, bu Sovet dövlətinə, o zaman Sovet dövlətinin ikinci katibi, yəni rəhbəri olubdu, partiya Suslov. Bəxtiyar Babzadə özü çıxışında deyir ki, Suslov deyir ki, çalışın müsəlman, deməli, o respublikalarına mənə disident çıxartmayın. Çünki Bəxtiyar Babzadə disident kimi, millətçi kimi həbs olunsaydı, bu elə bir ki, o millətçiliyə bir xeyli maraq yaradacaq idi. Yeni Bəxtiyar Babzadələr yaranacaq idi, onun arxasınca gedənlər yaranacaq idi. Bu sıçrayacaq idi digər ölkələrə, daha doğrusu respublikalara, türk dilli respublikalara, müsəlman respublikalarına və artıq burada onu auditoriyadan siyasətlə kənarlaşdırdılar. Bu barədə Bəxtiyar Babzadənin dostu Şir Məmməd müəllim, Şir Məmməd Hüseynov, tarixçi professor da yazılarında qeyd edib və onda Bəxtiyar Babzadənin auditoriyadan kənarlaşdırmaq üçün belə bir deməli təklif verdilər və belə bir şərt qoydular ki, sən 52-ci ildə namizədlik dissertasiyasını müdafiə eləmişsən, elmlər namizədisən, üstündən 10 il keçib, artıq 62-ci ildir və sən artıq doktorluq dissertasiyasını müdafiə eləməlisən. Və Bəxtiyar Babzadəni göndərdilər məzuniyyətə. Yəni, maaşını da saxladılar falan edilər, yəni bunu siyasətlə auditoriyadan kənarlaşdılar. 2 il bunu göndərdilər məzuniyyətə, o getdi, deməli, elmi tədqiqat işini davam elətdirdi və yenə Bəxtiyar Samad Vurğun yaradıcı haqqında doktorluq mövzusu yazdı, yaxşı bir tədqiqat əsəri yazdı və 64-cü ildə gəldi o, həmin onda müdafiə elədi, elmə doktoru kimi, professor kimi artıq auditoriya daxil oldu və bu onun nüfuzunu əksini daha da artırdı. Əvvəllər, yəni tələbələrin qarşısında elmlər namizədə olan Bəxtiyarədə artıq professor Bəxtiyar Babzadə onların qarşısına çıxdı, daha da hazırlıqlı, yetkin bir Bəxtiyar Babzadə çıxdı. Yəni, mümkün olmadı, bunun qarşısını ala bilmədilər və auditoriyadan kənarlaşdırılmadılar. Mən burada bir məsələni xüsusilə qeyd eləmək istəyirəm ki,
Bəxtiyar Vahabzadə pedagog kimi, müəllim kimi yalnız onu Bakı Dövlət Universitetinin auditoriyası ilə məhdudlaşdırmaq olmaz. Bəxtiyar Vahabzadə milləti müəllimidir. Yəni bugün mən də Bəxtiyar Vahabzadan özümə müəllim sayıram, tutaq ki, mən onun auditoriyasını olmuşam. Siz də və gələcək nəsillərdə, həmin dövrdə, digər institutlarda təhsil alan şəxslər də. Yəni Bəxtiyar Vahabzadə necə ki, bizim o maarifçilərimiz, Mirzə Cəlil, Axundovdan başlamış, Axundov, Mirzə Cəlil, Sabir, öz əsərləri ilə, öz dünya görüşləri ilə millətin müəllimi rolunu oynadılar. Bəxtiyar Vahabzadə da, yəni auditoriyanı məhdudlaşdırmaq olmaz, bütün millətin müəllimi rolunu həqiqətən bu adı daşımağa layiqdir. Yəni onun tək auditoriyada oxuduğu mühazirələri yox, onun şeirlərinin özü də bir dərsdir. Tariximizi öyrənmək üçün ibrət dərsidir. Və mən hamıya arzu edirəm ki, Bəxtiyar Vahabzadənin dərslərini yaxşı oxusunlar. Bəxtiyar Vahabzadənin ədəbiyyata gəldiyi dövr 1940-cı illərdə ədəbiyyata gəlibdir. İlk şeiri və ilk kitabı o dövrdə çap olunub. Ana və Şəkil adında ilk şeiri çap olunub. Özünün spesifik xüsusiyyətləri ilə, xarakteri xüsusiyyəti ilə seçilən bir dövrdür və o qədər də yəni yaxşı mənada seçilən dövr deyil. 40-cı illərdə Bəxtiyar Vahabzadənin ədəbiyyata gəldiyi illərdə ədəbiyyat repressiya dövrünü keçmişdi. 30-cu ilin repressiyasını keçmişdi və Mikail Müşfiqin, Hüseyin Cavidin və digər repressiya qurbanlarının aqibəti hər an o yaradıcı şəxsin gözü önündə idi. O bilirdi ki, tutaq ki, bu da onlar kimi yazsa, bunu hansı tale ilə üzləşə bilər. Yəni, həmin dövr yazıçılarda nəyi tələb edirdi? Yeni dövrün diktəsi ilə yazmaq lazımdır, yeni dövrün obrazlarını yaratmaq lazımdır, hamı pambıqçı olmalıdır, hamı kolxozçu olmalıdır, hamı kombaynçı olmalıdır. Yəni, həyatı, Səməd Urğun demişkən, təhrif eləmək lazımdır. Yəni, həyatı olduğu kimi yox, təhrif etmiş şəkildə yazmaq lazımdır. Yəni, bir xeyli yazıcı və şairlərimiz bu axına qoşuldular. Bəziləri xarakterindən irəli gələrək bəlkə könüllü olaraq buna qoşuldular. Bəziləri o özlərindən qabaqki ədiblərin taleyini, acınacaqlı taleyini, o sürgünü, güllələməni göz önünə gətirib zorən qoşuldular. Amma bəzi şairlər də vardı ki, onlar bu axına qoşulmadılar. Və o axına qoşulmayan şairlərdən biri də Bəxtiyar Vahabzadə idi. Yəni bu şairlər adətən həmin dövr yaradıcılığında təbiət şeirləri yazırdı. Yəni mümkün qədər tərənnüm mövzularına kənara çıxıb təbiət şeirləri yazırdı. Məhəbbət lirikasının gözəl nümunələrini yaradırdı və xalqımızın o siz dil məsələsidir, dilini ədəbiyyata gətirirdilər. Bilirsiniz, 30-cu illərdə bizim ədəbi dilimiz inkişaf etmiş bir səviyyədə deyildi. Bəzilərinin yaradıcılığında ərəb-fars tərkibli sözləridir, bəzilərinin yaradıcılığında aşırı dərəcədə Osmanlı türkcəsi deməli sözləri idi və bəziləri isə artıq rus sözlərini ədəbiyyata gətirmək istəyirdilər. Və bunun əlbəttə ki, qarşısını Bəxtiyar Vahabzadənin də özünə ustad bildiyi Səməd Urğun aldı. Səməd Urğun həm o obrazlar sistemi baxımından, həm də dil baxımından ədəbiyyatımızı belə deyək, təmizlədi. Azərbaycanı ədəbiyyata gətirdi. Yəni, Mircalan müəllimin belə bir fikri var ki, Səməd Urğun Azərbaycanı ədəbiyyata gətirdi. Və hətta ona qarşı çıxışlar olurdu. Onun bir, Səməd Urğun bir şeiri var, deyir ki, o anasını kəlağayda təsvir edir. Əlbəttə ki, 30-cu illərdə elə indi də kənd yerlərində yaşayan qadın kəlağayda olmalıdır da. Kəlağayda təsvir edir və dərhal ona deməli ələkbərli imzası ilə ona əleyhinə bir məqalə yazır ki, Səməd Urğun artıq kəndli analarımızın şlyapa qoymasından xəbərsizdir. Güya ki, bunlar da ruslar ki, mamı şlyapa qoyur. Yəni, ifrat dərəcədə buna meyillənən vardır və Səməd Urğun da cavabı gecikmir. Deyir ki, Azərbaycan kəndlərində şlyapa qoymaq xarakterik hadisə deyil və heç olmayacaq da. Olmayacaq da. Yəni, belə bir məktəbi keçmiş Bəxtiyar Vahabzadə, yəni Bəxtiyar Vahabzadə Səməd Urğun ədəbi məktəbinin davamçılarıdır o dəfələrinə deyib və Səməd Urğun ədəbi məktəbinin mənim fikrimcə ən böyük yetirməsidir. Yəni, ən böyük yetirmələrindən yox, ən böyük yetirməsidir Bəxtiyar Vahabzadədir. O da, deməli, ana dili məsələsini mütləq şəkildə əsərlərində qoyurdu. Yəni, xalqımızın o unudulmuş, unudulmaqda olan, bəzən arxaik sözlər kimi yuxarıdan aşağı baxılan sözlərini çox məharətlə, cəsarətlə və
sənətkarlıqla ədəbiyyata gətirirdi, o sözləri şeirlərində işlədirdi və artıq o milli ruhlu şair kimi çıxış edirdi. Amma əlbəttə ki, o da təzyiqlərlə üzləşirdi, amma bu onu yolundan döndərmirdi. Bəxtiyar Babzadənin dil haqqında çoxlu şeirləri var. Mən bir örnək sizə oxumaq istəyirəm. Bu dil şeirin, deməli, şeirindən bir sənə oxuram. Deyir ki, bu dil bizim ruhumuz, eşqimiz, canımızdır. Bu dil bir-birimizlə əhd-i peymanımızdır. Bu dil tanıtmış bizə bu dünyada hər şeyi, bu dil əcdadımızın bizə qoyub getdiyi ən qiymətli mirasdır. Onu gözlərimizsək, qoruyub nəsillərə biz də hədiyə verək. Yəni, Bəxtiyar özü də dilimizi ən böyük mirasadlandırırdı və onun ən böyük addımlardan biridir. Onu hesab edir ki, bunu biz qoruyaq və gələcək nəsillərə miras kimi verək. Yəni, əgər Səməd Vurğun poeziyada, Bəxtiyar özü də poeziyada, Süleyman Rəhmov nəsirdə dilimizi yaratmasaydılar, bugün də o anamın kitabı əsərindəki, ana övladlarının başa düşmür ki, bu nə deyir, bu nə deyir, deyir ki, öz dilinizdə danışın. Yəni, o tendensiya bugün də gələcəkdi. Yəni, məşhur fikir adamı Bualonun belə bir fikir var, deyir ki, şeirdə özgə dillərdən qaç, xəstəlikdən qaçan kimi. Yəni, Bəxtiyar Babzadə də artıq xəstəlik halını almış bu tendensiyadan dilimizin təmizlənməsində çox böyük iştirak elədi, yaxından iştirak elədi, yaradı bu prosesin. Yaradıcısı oldu, davamçısı və yaradıcısı oldu və bu şeir, bu oxuduğum şeir 54-cü ildə yaranıb. 54-cü ildə dövlət idarələrində, rəsmi dairələrdə ümumiyyətcə Azərbaycanda danışmaq yox idi. Ərizəni də Rusça yazmaq lazım idi, müraciət də Rusça olmalı idi və o şeirin davamında necə yazır? Deyir ki, bunu 54-cü ildə bunu yazmaq da bir cəsarət idi, bunu çap eləmək də deyir ki, ey öz doğma dilində danışmağı ar bilən, bunu iftihar bilən, hətta başqa dildə danışır. Bundan da iftihar eləyir ki, başqa da danışır. Eyz doğma dilində danışmağı ar bilən, bunu iftihar bilən modalı ədəbazlar. Modalı ədəbazlar kim idi? Xalq deyildi ki, sən deyildin, mən deyildim ki. Vəzifədə işləyən idi, dövlət və partiya qurumlarında işləyən idi və açıq bunların özünə deyildi. Modalı ədəbazlar, qəlbinizi oxşamır, qoşmalar, telli sazlar. Qoy bunlar mənim olsun. Ancaq vətən çörəyi, bir də ana ürəyi sizlərə qənim olsun. Yəni bu kəskin oturuşlar deyə net olaraq burada onun münasibəti burada çox aydındır ki, yəni bu dili bilməyənlərə bu vətənin çörəyi də qoy, qənim olsun. Yəni bu gün də o xətt qorunub saxlanmalıdır. Əlbəttə ki, bugün Azərbaycan müstəqil dövlətdir, bizim konstitusiyamızda dövlət dilimiz Azərbaycan dilidir, bütün dövlət dairələrində, rəsmi dairələrdə danışıq dilimiz Azərbaycan dilidir və Azərbaycan dilinin ən yaxşı örnəklərini dövlət başçısı olaraq bizim ulu öndərimiz Heydər Əliyev sərgiləyibdir. Bilirsiniz ki, Sovet dövründə hamı Rusça çıxış edəməliydi, Rusça danışmalıydı. Amma Bakı Dövlət Universitetinin yubileyində Mərkəzi Komitənin birinci katibi kimi Heydər Əliyev çıxır. Deyir, bunu ya hamı gözləyir ki, çıxış Rusça olacaq. Amma oradan deyir ki, əziz yoldaşlar və başlayır çıxışını Azərbaycan dilində eləyir və o çox rəvan da danışır. Və o özü də bilirsiniz ki, 90-cı illərdə xüsusilə iclaslarda Rus dilində danışan məmurlara, nazirlərə çox etirazını bildirirdi və deyirdi ki, gedin. Mütləq Azərbaycan dilini öyrənməyən, Azərbaycan dilini öyrənməyən çalışmayacaq bu dövlət işlərində. Amma bugün bu sahədə mənim də, yəqin ki, bu Bəxtiyar Babzadənin də narahat edən bir şeydir ki, acınacaqlı durum müəyyən sahələrdə qalır. Xüsusilə küçələrdə olan o reklam lövhələrində, bizim yaşı obyektlərinin, nə bilim, kafelərin, restoranların, digər demək, yaşı obyektlərinin adlarında burada qaçılır, deməli, xarici deməli, dillərdən olan sözlərə ki, bu yaramır. Bunları da Azərbaycan dilində olan sözlərinə ifadə etmək lazım. Və bir də bizim dilimizə, əlbəttə ki, dil inkişafda olan bir prosesdir. Dilə mütləq, elə bir dünyanın dili yoxdur ki, ora başqa dillərdən söz gəlməsin. O sözlər bəli sonra artıq orada vətəndaşlıq hüququnu qazanır. Bu yaxınlarda bizim terminologiya komitəsi də bir xeyli sözə Azərbaycan dilində belə deyə vətəndaşlıq hüququ verdi, xüsusilə bu kompüter texnologiyası ilə bağlı sözlərə. Bunlar öz yerində. Amma bəzi sözləri, biraz o bayaq Bəxtiyar Babzadə dedi ki, ədəbazlıq xatirinə bizim gənclərimiz, yəni pardon, filan-filan sözləri dilimizə gətirirlər. Yəni bunlar qəbul olunmazdı. Mən keçən il Türkiyədə, deməli, Əskişəhərə getmişdim, Karamana. Karamanda, deməli, türkçə parkı var. Parkın adı türkçədir. Və orada böyük lövhələrdə həmin o türklər, bilirsiniz, türklər də bu sözlərdən çox işlədirlər. O söz, türkçəsi varkən, belə bir başlıq qoyublar, türkçəsi varkən. Və orada həmin o sözlərinlə pardon falan o sözləri yazırlar. Qabağına da türkçə qarşılığını yazırlar ki, bunun türkçəsi varkən,
Tabi o niye demel öz dilində demirsən, başqa dillərdə deyirsən. Yəni Baxtiyar Vahabzadənin də amalı buydu ki, dilimiz təmizlənsin, ədəbi dilimiz saf olsun. Yəni bizim üzərimizə düşən odur ki, biz onu qoruyaq, saxlayaq. Yəni bu dil məsələsində bu suala müəyyən qədər cavab verdi. Yəni bu da milli ideologiyanın. Baxtiyar Vahabzadənin milli ideologiyasında formalaşmasında rolu yəni adi bir rol səviyyəsində deyil. Baxtiyar Vahabzadə bayaq dedi ki, pedagogdur, nəvim, şairdir, dramaturgdur, yazıçıdır, publisistdir, həm də ideolog. Yəni bunu da cəsarətini demək olar ki, milli ideologiyanın formalaşmasında əsas ideologlardan biri Baxtiyar Vahabzadədir. O əsərləri ilə, ədəbiyyatı ilə bunu formalaşdırıb. Yəni Baxtiyar Vahabzadə 60-cı illərdə artıq milli ideologiyanı, milli şuuru təmsil edən bir şair idi və bunun ən bariz nümunəsi oldu Gülüstan poeması. 59-cu ildə insanların bəlkə də gözləmədiyi bir şəraitdə Baxtiyar Vahabzadə Gülüstan poemasını yazdı. Mərkəzi mətbuatda birisi onu çap eləmədilər və apardı Şəkinin İpəkçi qəzetində çap elədi. Əlbəttə ki, o qəzetin də tirajı böyük deyildi. Amma o əl yazması şəkildə, makinadan yığılmış şəkildə o minlərlə tiraj yayıldı. Hətta o zaman bizimki gənclərimiz Rusiyanın ayrı şəhərlərinə hərbi xidmətə gedirmişdir. Oradan yazırlar ki, bunların hələsinin cibindən bir Gülüstan poeması çıxır. Baxtiyar Vahabzadə poeması çıxır. Bu kimdir bu Baxtiyar Vahabzadə kimdir? Bu Gülüstan poeması nədir? Yəni milli ideologiyanın formalaşmasında Gülüstan poeması həqiqətən böyük rol oynadı. Yəni Gülüstan poeması nədir? Gülüstan poeması Azərbaycanın Rusiya və İran arasında bölüşdürülməsinə bir etirazdır. Gülüstan müqaviləsinə böyük bir etirazdır. Bu etiraz əvvəllərdə olubdur, amma Baxtiyar Vahabzadə bunu daha kəskin şəkildə və daha açıq şəkildə ortaya qoydu. Yəni bilirsiniz, Sovet dövründə bu qara günü, belə deyək, tariximizin bu qara günü, yəni xalqımız bölünübdür. İnsanlar ayrılışı. Bunu hətta bayram kimi qeyd edirlər. Azərbaycanın adını qoymuşlar Azərbaycanın Rusiyaya könüllü birləşməsi. Deyək ki, biz bunu könüllü istəmişik və bunu bayram kimi keçirirlər. Amma Baxtiyar Vahabzadə bunu öz adı ilə çağırdı ki, bu birləşmə deyil, könüllü birləşmə deyil, bu irticadır, bu işğaldır və işğalçının fərqi yoxdur ki, bu Rusdur, bu İrandır. Yəni işğalçı, işğalçıdır. Və orada sətiraltı mənayla və hətta çox sətiraltı mənayla da deyil. Açıq şəkildə bildirir ki, Azərbaycanın şimalını, necə ki, güneyini necə ki, İran irticaçıları əsarətində saxlayır, şimalını da Rus irticaçıları əsarətində saxlayır. Yəni o şehirdən nümunələrlə də, yəni bunun açıq şəkildə, ipək yaylığıyla o asta-asta silib eynəyini gözünə taxdı, əyilib yavaşca masanın üstə bir möhürə baxdı, bir qola baxdı. Kağıza həvəslə o qol dağıtdı, dodağı altından gülümsəyərək, bir qələm əsirli hicran yaratdı, bir xalqı yarıya böldü qılıncdan. Və xalqın yarıya bölünməsini deyir və bayaq dedim ki, o irticaçıya fərq qoymur ki, bu Fars irticaçısıdır, Rus irticaçısıdır, ikisini də eyni adına çağırır. Qoyulan şərtlərlə razıyıq deyə, tərəflər qol çəkdi müqaviləyə, tərəflər kimidir? Hər ikisi yad. Yəni, eyni adına çağırır. Hər ikisi deyir, yad idi. Amma bu əsərdə, bax, deyir, Vahabzadə ümitsizliyə qapılmır, oxucusunu da ümitsizlik girdabında boğmur və o düşünür ki, bu bölünmə kağız üstündədir. Kağız üstündədir, yəni bizim ürəklərimiz yenə birdir, bizim xalqımızın ruhu birdir, dili birdir, ədəbiyyatı birdir və ruhu bir olan xalqı heç bir kağız, heç bir qələm, heç bir qılınç bölə bilməz. Ağalar bilmədi, birdir bu torpaq, Təbriz də, Bakı da, Azərbaycandır. Bir elin ruhunu, dilini ancaq kağızlar üstündə bölmək asandır. Böyük kağız üstündə, böyük gecə gündüz, torpağın üstünə dirəklər də düz, gücünü, əzmini tök də meydana, qoşundan, silahdan sət çək hər yana. Torpağı ikiyə bölərsən ancaq çətindir bədəni candan ayırmaq. Və Baxtiyar Vahabzadə bu Gülüstan poemasından sonra, elə onu bilirsiniz, o bayaq da danışdığımız o auditoriyadan ki, kənarlaşdırmağa cəhdlər oldu. Bu Gülüstan poeması ona böyük bir təkan oldu. Tək bu Gülüstan poeması deyil, digər əsərlərində artıq o gürültülü sovet mövzuları vardı ki, bayaq adlarını çəkdiyimiz. Gürültülü sovet mövzularının və obrazlarının əksinə çıxırdı və bu kimi əsərlər yazıldı. Məsələn, 61-ci ildə onun İstanbul şeiri var. Yəni, o yalnız Azərbaycan, Cənubi Azərbaycan, Quzey Azərbaycan,
məhdudlaşmır, kifayətlənmir. Türk dünyasının onu, deməli narahat edirdi taleyi. Onun əsərlərində artıq Azərbaycançılıqdan sonra Turancılıq, Türkçülük gəlirdi sözün həqiqi mənasında. Və 61-ci də İstanbul şehrində bütün Türk dünyasının taleyi bunu düşündürür və deyir ki, tapacaqdır əminəm Türk oğlu haqq yolunu. O hələlik seyr edir sağını, solunu. Axtarır, axtarır, qarşıda bir ışıq var, axtaran tapar. Yəni sanki o bugünkü Türk dünyasının o birliyini görürdü, və bax dediyimiz kimi o bölünməyən ruh, bölünməyən ədəbiyyat gətirdi buna çıxardı ki, bugün çox şükürlər olsun ki, türk dilli dövlətlər, müstəqil dövlətlər var. Onlar bir araya gəlirlər, ədəbiyyatı ilə türk soyu da birləşiblər. Yəni Bəxtiyar Vahabzadə bunu çox uzaq görənliklə bunu dərk eləmişdi. Bəxtiyar Vahabzadənin 60-cı illər yaradıcılığında milli ruhlu, milli ideologiyanın formalaşmasına təsir edən şeirlərlə yanaşı poemalar da oldu. O bilirsiniz ki, Bəxtiyar Vahabzadə poema janrında bir xeyli əsərlər yaranıb. Bu poemaları nümunə kimi, məsələn, Sabir haqqında yazdığı Ağlar Güləyən poemasını yazırdı. Və onun adı da çox simvolikdir. Sabir əslində, Sabirin əsərləri yumoristik, satirik, amma o elə bir ki, gülür, bu, amma o acı gülüşdü, o içində ağlayaraq onu yazır və ona görə Ağlar Güləyən yazır və orada da Bəxtiyar Vahabzadə o milli xətti aparır. Deyir ki, Sabir ki, deyir, arizi qəmlər əlindən, deyir, ciyərim şişmiş idi. Deyir, onun arizi qəmlər əlindən şişən ciyərinə həkimlər heç bir dəva edə bilməzdi. Heç bir ölkələrin həkimləri ona çarə qıla bilməzdi. Çünki o, Sabirin şəxsi xəstəli deyirdi, fərdi xəstəli deyirdi. O, millətin xəstəli idi. Və o xəstəlik bugün milli ruhlu hər bir vətəndaşda da var, milli ruhlu şairdə də var, Bəxtiyar Vahabzadə da var. Və bu xəstəlik o zaman sağalacaq ki, biz deməli, İstiqalımıza qoşacaq, azadlığımıza qoşacaq. Deyir ki, həkimlər bilmədi, bir xəstəliyin dərmanı həmişə eyni deyildir. Həkimlər bilmədi, dərdi şairin dərmanı azadlıq, loğmanı eldir. Yəni, açıq şəkildə deyir ki, şairin bu dərdinin dərmanı azadlıqdır. Bu kimi, onun bu kimi əsərləri 70-ci illərdə də təzyiqlərə duş gəldi. Yəni, Bəxtiyar Vahabzadə bax dediyim kimi, milli ideologiyanın daşıyıcısı kimi çıxış edirdi. Milli ideologiyanın daşıcısı kimi çıxış edirdi və Bəxtiyar Vahabzadəyə təzyiqlər yenə başladı. O nəsələrin çapına qoyulmuş qadağalardan, o nəsələrin senzuraya tuş gəlməsindən tutmuş, yenə auditoriyadan kənarlaşdırılmasına qədər, həbsinə qədər yenə bir dalğa gəlirdi və bu zaman Bəxtiyar Vahabzadə belə deyək bir bundan müəyyən qədər diqqəti yayındırmaq üçün nə etdi? Özünü yazdığı kimi dostlarının xahişi ilə Lenin poemasını yazdı. Çünki artıq bu dalğa gəlirdi və bundan yayınmaq üçün ona da təklif olunmuşdu ki, sən bu mövzuda bir poema yaz və dostları ona məsləhət gördü ki, sən belə bir poema yaz. Amma Bəxtiyar Vahabzadə sonra bilirsiniz, o poemanın ümumiyyətcə bir xeyl əsərlərindən imtina edibdir Bəxtiyar Vahabzadə. Sovet dövründə yazdığı bir xeyl əsərlərindən imtina edibdir. 12 ciltliyi var Bəxtiyar Vahabzadənin, ora salmıyor bu əsərləri və orada da bir qeyd yazıb ki, mən öz tədqiqatçılarımdan, gələcək tədqiqatçılarımdan xahiş edirəm ki, mən buraya salmadığım əsərləri tədqiq eləməsinlər. Və sonra da yazır ki, vəsiyyət müqəddəsdir, xahiş edən bu vəsiyyətə əməl etsinlər. Yəni, Bəxtiyar Vahabzadənin hər bir tədqiqatçısı mənə gəlir ki, bu vəsiyyətə əməl eləməlidir, onun yazdığı kimi vəsiyyət müqəddəsdir. Amma hətta nə vaxtsa hansısa bir tədqiqatçı ona əməl eləməsə də, həmin əsərləri tədqiqata cəlb eləsə də, bu Bəxtiyar Vahabzadənin əsərlərinin mahiyyətini heç azaltmır. Azaltmır. Və həmin əsərləri həmin dövrün kontekstindən yanaşmaq lazımdır. Aristotel deyirdi ki, hər hansı bir əsəri, hər hansı bir fikri tədqiq eləyərkən, onu indiki dövrdən yox, o yazıldığı dövrdən, o kontekstdən baxmaq lazımdır ki, bu hansı şəraitdə deyilib, bunu hansı məqsədlə deyilib. Yəni, bu deyil daha yaxşı yanaşmadır. Və Lenin poemasına da məncə yanaşma bu cür olmalıdır. Amma Lenin poemasında da Bəxtiyar Vahabzadə adını Lenin poeması qoysa da orada da yenə öz sözünü deyir, yenə xalqın sözünü deyir. O poemanın başlıqlarının əvvəllərində Leninin sözlərinə statlar verir. Məsələn, bütün xalqlar bərabərdir, bütün xalqlar eynidir və s. və ilaxı. Amma həyatda bu əməl olunmurdu ki, bütün xalqlar bərabər deyirdi ki, bu Rus durmuşdu hamının fövqündə və hamını idarə edirdi. O bunları verirdi və aşağıdan onlara deməli, yazırdı ona uyğun şeyləri. Məsələn, deyir ki, özünü xalqından üstün tutanlar xalqın dühasından çox geri qaldı. Xalqın ciyəri ilə nəfəs alanlar xalqa enə-enə xalqdan ucaldı.
Yani görürsünüz biz Lenin poemasındandır ama yine o halktan danışır. Düz değil mi? Ama Bəxtiyar Babzadə bu poemanı yazandan, elbette ki poema Bəxtiyar Babzadə olan münasibəti yumuşaqdır. Bəxtiyar Babzadə dövlət mükafatına layık görüldü ve artık dövlət mükafatına layık görülmüş bir şairi de təqib eləmək falan o da artık uygun gelmirdi. Ama Bəxtiyar Babzadə esas kim idi onun için? Onun için oxucusuydu. O belki de belə düşündü ki, Lenin poeması ilə oxucunun yanında müəyyən qədər onun mövqeyi sarsılıbdır, müəyyən qədər onun və dərhal həmin poemanı yazandan cəmi bir il sonra özünün Muğam poemasını yazdı. Muğam, milli ruhlu Gülüstanın belə deyək, davamı kimi olan bir poemanı yazdı və bu poema ilə göstərdi ki, o həqiqətən elə Lenin poemasını zorən yazıb, dostlarının xahişi ilə yazıb, özünü Sovet dövlətinin bu hədələrindən qorumaq üçün yazıb və bu poemada da deyir ki, onun bəhrələndiyi kitablar, onun oxuduğu kitablar Lenin kitabları deyil, partiyanın kitabları deyil. Necə ki, Səmədurun vaxtına yazmışdı ki, baxıram Lenin kitablarına dəstədən geridə qalmamaq üçün. Yəni, bunu açıq yazıb Səmədurun çap edib. Yəni, o deyir ki, mən Lenin kitablarına sevgiyle baxmıram ki, ona rəğbət, mən dəstədən geridə qalmamaq üçün baxıram. Və çox maraqlıdır ki, Əzizə Cəfərzadə, Cəfərzadənin 70-ci ildə bir məqaləsi ki, çıxıb Bakı qəzetində. Deyir, bir gün biz akademiyada Səməd Vurğunun ətrafına yığışmışdıq. Səməd Vurğun dedi ki, bir baxın gör nə yazmışam. Yazıram ki, baxıram Lenin kitablarına dəstədən geridə qalmasın. Demək geridə qalmasaydım yazmayacaqdım. İndi bunun özü də çox maraqlıdır ki, Səməd Vurğun bunu həmin vaxt akademiyada deyibdi. Və daha maraqlıdır ki, 70-ci ildə Bakı qəzeti bunu olduğu kimi çap edib. Çox bu da çox maraqlıdır. Və yəni həmin deməli məsələ burada da var ki, o oxuduğu kitabları, Lenin kitabları saymır və Muğam poemasına deyir ki, çox kitabları oxudum. Zənn elədim, bəxtiyaram. Mənə çox mətləbi ahəstəcə qandırdı kitab. Muğam. Yəni o deyir ki, mənim mətləbləri, milli ruhu, milli düşüncəni oxuduğum o digər kitablar deyil, o sətir altı mənada yazdığı kitablar deyil. Muğam mətləbləri qandırdı. Milli ruhumuzdan, milli şuurumuzdan gələn Muğam. Yəni bu əsərlə Bəxtiyar Babzadə bir daha sübut elədi ki, o həyat kredosuna sadiqdir. O Lenin poemasını məcburən yazıb, onun elə əsərləri, ən yaxşı əsəri Muğamdır, Gülüstandır və oxucuda da artıq bir inam yarandı ki, onun şairi Lenin poemasını yazan yox, onun şairi Gülüstanı yazan Bəxtiyar Babzadə yenə də ayaqdadır, yenə öz sözünü deyir və Bəxtiyar Babzadənin o dediyi kimi deyir ki, bütlər gəldi, getdi, birinə də inanmadım, əmrim, əqidəmi dəyişmədim, dünya fırlandı və oxucu gördü ki, onun şairi həqiqətən də əqidəsini dəyişməyən şairdir. Deyir ki, min illər bu dünya beləcə fırlansa da, bir yuvanın bülbülü min budağa qonsa da, aylar, illər, fəsillər bir-birini dansa da, dəyişməzdi əqidəm, çox da dünya fırlanır. Yəni, dünya fırlansa da, Bəxtiyar Babzadə bu kimi əsərlərlə bir daha müəyyənləşdirdi öz yolunu və oxucu artıq kəsin olaraq bildi ki, Bəxtiyar Babzadə budur. Amma Röya xanım bir məsələni də xüsusilə demək qeyd etmək lazımdır ki, nə qədər Bəxtiyar Babzadə bu kimi əsərlərini çap edirdi, Lenin poeması yazırdı, yanınca da bir Muğam poeması yazırdı, onu da çapıran ayrı olurdu. Amma Bəxtiyar Babzadənin bir xeyli şeiri var ki, o milli ideologiyanı təbliğ edən, təmsil edən, milli ideologiya daşıyıcısı kimi çıxış edən xeyli şeiri var ki, Sovet dövründə onların çap etməsi mümkün deyildi və bunları yalnız Azərbaycan öz dövlət müstəqilliyini bərpa etdikdən sonra Bəxtiyar Babzadə sandıqdan səslər adı altında çap elədi. Yəni bizim ədəbiyyatımızda bir sandıq ədəbiyyatı var da, yəni yığır sandıqda saxlayır, nə zaman özə çıxarır və sandıqdan səslər başlığı ilə çap elədi və bu şeirlər həqiqətən də görürük ki, bunu Sovet dövründə çap eləmək mümkün deyildi. Məsələn, orada bir şeir var, 51-ci də yazıb deyir, ömrüm başdan başa ah nalədir, çox da ki dilimin ahzarı yox, hər il bahar gəlir çölə çəmənə, nə olsun, könlümün öz baharı yox. Düşdüyüm dünyanı düşündüm dərin, önündə acizəm mən bu sirlərin, könlümdə bəslənən cavahirlərin kolxoz bazarında xiridarı yox. Yəni bu şeir bazarı deyil ha, o Füzulinin açdığı söz bazarı deyil bu, artıq kolxoz bazarıdır və orada bu kimi şeirlər getməz. Alçaldım yerə də, qalxdım göyə də, başımın üstündə gördüm min hədə, dinməyə qoymurlar, düşünməyə də axı mən yazığın ixtiyarı yox. Yəni, nəinki dinməyə, nəinki danışmağa, düşünməyə də ixtiyarı yox idi həmin dövrünün yaradıcı şəxslərinin. Həmin o sandıqlar səslərdə başlığında maraqlı şeirlərdən biri də 56-cı da yazdığı pambıq şeiridir. Yəni bilirsiniz ki, pambığa aid pambıq dastanları belə deyək yazırdılar.
Pambıq Dastanlar yazdı və bizim kinolarımızın birində də var. Bir cavan qızdır. O belə dost olmasa olur ki, sənə şəxsi həyatın haqqında fikirləşsən. Deyir ki, nə şəxsi həyatı, mən deyir Pambıq yerim. Yəni o Pambıq o şəxsi həyatı da atmışdı qırağa. Atmışdı qırağa. Yəni bu ideologiya bunu tələb edirdi, amma o Bəxtiyar Vəvzədə Pambığı xalqımızın sərvətli bəlası kimi qiymətləndirir. Deyir ki, adına min lənət, özün bir yana, gəlmiş əlindən zinhara Pambıq, rəngin ağdırsa da yazıq kəndinin elədin gününü, sən qara Pambıq. Yəni insanlarımız gedir Pambıq tarlasında əziyyət çəkir, zəhmət çəkir, xəstələnir, müəyyən zədər alır, amma eyni zamanda da o Pambıqdan heç gələn gəlirdən ona heç nə düşmür və o gedir deyir ki, yadların əynində o paltara çevrilir. Sənin deyir, mənim anamın, bacımın əynində deyil, yadların əynində paltara çevrilir və ən çox onu ağrıdan oldu ki, o bizim o pambığımız, ağ qızılımız yığılır vaqonlara, daşınır yad ölkələrə, Rusiyaya. Hər zülmə cəfəyə sinə gərmişik, xeyri qazancı yelə vermişik. Səni biz əkmişik, biz becərmişik. Yüklənib gedirsən, bəs hara pambıq? Yəni deyir, səni biz əkirik, amma səni yüklənib gedirsən, Rusu bəziyirsən və bunu, mən burada bir paralel aparmaq istəyirəm. Necə ki, Bəxtiyar Vəvzədə deyir ki, bizim ağ qızılımız yüklənib gedir Rusiyaya. Səməd Vurğun Aslan Qayası payması var. Orada da bu ağ qızılımıza deyir, o qara qızılımıza, neftimizə eyni münasibətdir. Məsələn, deyir ki, axdı Rusiyaya neft kəmərləri, daşıdı onları ilk dəmir yolu, tarixə hökm edən o gündən bəri çalışdı yadlara Azəri oğlu. Yəni, necə ki, Səməd Vurğun deyirdi ki, bizim qara qızılımız Rusiya axır, bu da eyni intonasiya ilə deyir ki, ağ qızılımız da Rusiya axır. Və mən burada bir məsələn deməkdən də özümü saxlaya bilmirəm ki, Səməd Vurğunun bu əsəri bir məna şəkildə Gülüstan poemasının yaranmasına təkən vermiş əsərdir. Yəni, bu əsərdə də Gülüstan poemasındakı Azərbaycan-Rusiya birləşdirilməsinə etiraz var, Aslan Qayası poeması buna ilk etirazdır. Yəni, Səməd Vurğun burada açıq şəkildə yazır ki, bu müqavilə ilə bizim dilimiz əlimizdən alındı, dinimiz əlimizdən alındı, bir ölkənin qol çəkmək hüququndan məhrum elədilər, ölkə qol çəkə bilmədi və onu da deyim ki, həmin bu əsər, Səməd Vurğun bu əsəri Sovet dövründə əvvəlcə millətçi əsər kimi təqiblərə məruz qalır. Məsələn, 48-ci də Yazıçı İttifaqının iclasında Skosriyev adlı, deməli, tənqidçi deyir ki, bu millətçi əsərdir. Xalqlarımızın bir-birinə nifaq salan əsərdir. Elə həmin o Bəxtiyar Vəvzədənin elə özü də ki, Səməd Vurğundan dissertasiya şey yazıb və əsərin üstündən keçir. Keçir, əlbəttə ki, keçməlidir. Və cəmi bircə cümlə yazır. Bütün poemalarından çox danışır. Bu poema haqqında bircə cümlə yazır dissertasiyasında, monoqrafiyasında yazır ki, ümumiyyətlə bu əsər Səməd Vurğunun mübahisəli əsərlərindəndir. Bununla da yekunlaşır. Amma çox maraqlı 47-ci də Oruc Əli Həsənov adında bir deməli, tədqiqatçı olub, o açıq yazıb ki, o çap deyib ki, bu əsər deməli, xalqımızın rus deməli, irticatçıları tərəfindən işğalına həsr olunur. Füzulinin heykəlini deyir ki, üzündə bir pərişanlıq var, beli əyridir. Amma deyir ki, o dövrün deyir, pərişanlığı deyil. Füzuli gələcəyin, türk dünyasının gələcək günlərini ağlayır. O Leyliyə, Məcununa ağlamır. Gələcək günlərini ağlayır. Və orada heykəllər mövzusunda Kirovun heykəlinə də bir şeir yar. Kirovun. Və deyir ki, o Kirovun heykəlinə deyir ki, o heykəl deyil. O bir qılıncdır, Demokul qılıncıdır. Bakının ən uca zirvəsində deməli qoyulmuşdu Kirovun heykəli. O deyir ki, o başımızın üstündəki bir qılıncdır, Demokul qılıncı kimi. Və deyir ki, siz ayağımın altından çəkilsəniz, deməli sizi kəsərəm, sizi məhv edərəm. Çox şükürlər olsun ki, Bəxtiyar Vəvzədənin həmin o milli ideologiyanı təbliğ edən şeirləri bugün çox rahat oxunur, sərbəst oxunur və orada qoyulan o problemlərin böyük əksəriyyəti artıq aradan qalxıbdır. Azərbaycan müstəqil dövlətdir və bizim milli ideologiyamızda Bəxtiyar Vəvzədənin daşıyıcısı olduğu, Səməd Vurğunun yaradıcılarından olduğu azərbaycançılıq ideologiyasıdır, bizim dövlətimizin ideologiyası. Cənub mövzusu elə Gülüstan poemasıdır Cənub mövzusu.
yaşındaydı. Canım mövzusu ümumiyyətcə bizim ədəbiyyatımızda yaranıb 30-cu illərdən. 30-cu illərdən canım mövzusu yaranmağa başladı, formalaşmağa başladı, təşəkkül tapmağa başladı və bu mövzu özünün obrazlar sistemini yarattı, özünün mövzu dairəsini yarattı. Məsələn, Araz, Xudafərin artıq bizim dilimizdə, bizim ədəbiyyatımızda həsrətin ayrılı metaforasıdır. Yəni, başqa bir xalq üçün, başqa bir insanlar üçün Araz adıca bir çaydır, Xudafərin də adıca bir körpüdür. Amma bizim üçün Araz həsrətin metaforasıdır, simvolun metaforasıdır ki, yəni bu mövzu görürüz ki, özünün obrazlar sistemini, metaforasını yaradıbdır və bunun ilk nümunələrini Səməd Vurğun yaradıbdır, Rəsul Rıza yaradıb, Səməd Vurğunun körpünün həsrəti şeiri var, canım mövzusuna yazılmış ən yaxşı şeirlərdən biridir. Deyir ki, o körpünü təsvir edir, Xudafərin körpüsünü. Deyir ki, əslində körpü necə olmalı? Körpü birləşdirmək funksiyası daşımadır. Körpü odur ki, birləşdirsin. Amma deyir, bu necə körpüdür ki, bu ayırmaq funksiyasıdır. Yəni, bu körpü birləşdirmək ayırır və orada həmin o körpünün tikən memarın obrazını gətirir və o ağlayır. Ağlayır ki, mən bunu tikmişdim ki, mən xalqım birləşsin, amma əməllərim mənim xar olubdur. Xalqım, bu körpü xalqımı ayırıbdır. Rəsul Rza, bilirsiniz, Təbriz bayatları yazıb silsilə, çoxlu şeyləri var və əlbəttə ki, canı mövzusundan danışarkən mütləq birinci, ilk olaraq Hüseyman Rüstəmin adını çəkmək lazım ki, Hüseyman Rüstəm bu mövzuda ən çox yazan şairdir və çox əzin, niskilli, o Təbrizim şeiri var ki, baxdıqca üstünə doymayı gözüm, Təbrizim, Təbrizim, gözəl Təbrizim. Yəni, Səməd Vurğun da bu qaynaqların üzərində formalaşırdı, milli ədəbiyyatımızın ən yaxşı ənənələrin üzərində formalaşırdı və ona görə də Baxtiyar Özadı. Baxtiyar Özadı bu mövzuda yazmalı idi. Çünki yəni o təməllərin üzərində formalaşmışdı. Və onun əlbəttə ki, bu mövzuda yazdığı ən yaxşı elə əsər Gülüstan poeması idi. O həm də xalqımızın birləşməsi mövzusu idi, həm də elə cənub mövzusu idi. Amma Gülüstandan da əvvəl yazmışdı. Məsələn, 51-ci ildə bir şeiri var, deyir, Cənublu bacıma, ay kamı qəlbində qıvrılan bacım, dərdli nəğmələrin tanışdı mənə. Dumanlı Təbrizin dumanlarından şeyh mi çilənmişdi kipriklərinə. Və Bəxtiyar Babzadənin cənub mövzusunda yazdığı şeirlər tək həmin həsrətin, həmin ayrılığın deməli, təsviri ilə deyil. O, cənub mövzusu, Azərbaycanın deməli, bu bölünməsini yaxşı mənada təbliğ edən, bunu necə ki deyir, Rusiyaya birləşməyi bayram kimi qəbul edirlər. Yəni, bizim o manqurtlaşmış insanlarımıza qarşı da deməli, yazdığı şeylər var. Məsələn, 80-ci illərdə Yəhya Zəka deyilən bir alim olubdur. Baxtiyar Babzadə əsərində onu dırnaqarası alim yazıb. O, milliyyətcə Azərbaycanlı da Azəri türküdür. Amma o şovinist fasların tərəfindən çıxış edir. Bu birləşdirməni də əqalətli sayır. Azərbaycan, deməli, Təbrizi, Ərdəbili, Fars torpağı sayır. Və Baxtiyar Babzadə ona cavab yazır Yahya Zəkəyə, deyir, özgə qapısına daş atan azğın, sən özgə daşını özgüyə attın, özünə attın, sən özgə daşını özünə attın. Özgəyə qənimi çox eşitmişdik, özünə qənimi sən mi yarattın? Dayaq olmalıykən öz elinə sən, elin kürəyində bir bıçaq oldun. Sən igid olmalı, ər olmalıykən özgənin əlində oyuncaq oldun. Altay dağlarını baban aşanda, ağam bu cürəti heç danmamışdı. Qorqud öz dilində nəğmə qoşanda sədinin qəzəli yaranmamışdı. Yəni, deyir ki, buna ay ağılsız, deyir ki, sənin tarixin daha qədimdir. Sənin sədinin deyir, qəzəli hələ yazmamış, Qorqud öz dilində nəğmə qoşurdu, tarix yaradı bir dün. Tarixinə bax, bir ibrət götür. Və Bəxtiyar Babzadənin cənub mövzusunda yazdığı mənim xoşuma gələn ən yaxşı şeiri, onun Eyni Yaşdayıq adlı bir şeiri var, Şəhriyara yazıb. Bilirsiniz ki, bizim həmin dövrdə Şəhriyarla məktublaşmalar olubdur, Baxtiyarın məktublaşması olubdur. Quzeydə Baxtiyar idi, Güneydə Şəhriyar idi. Məktublaşması orada bir şeir var, 81-ci ildə Baxtiyar Babzadə deməli Şəhriyar telefonda danışıblar, telefonda danışıblar və Şəhriyar orada ona deyir ki, sən deyir, gəncsən, cavansan, yəni mənə baxanda, mənlə müqayisədə və sənin ömrün çatacaq ki, sənə xoş günləri görəcəksən, yurdumuzun birləşməyini görəcəksən, bir gəlib getməyimizi görəcəksən. Və Bəxtiyar Babzadə deyir ki, biz elə eyni yaşdayıq.
deyir ki, niyə eyni yaşdayı? Deyir ki, ona görə eyni yaşdayı ki, bizim dərdimiz eyni yaşdır. Yəni bu çox yaxşı bənzətmədir. İnsanın dərdi deyil, eyni yaşdadırsa, deməli öz deyil, eyni yaşdadır. Oradan bir iki təsirdir. Misrava deyir, doğrudur. Bir deyil bizim yaşımız. Ancaq yaşa vurma ötən illəri. Eyni ağrılarla yaşamışıq biz, ayrılıq dərdini o vaxtdan bəri. Dərdimin yaşıdır mənim öz yaşım. Biz bir arzudayıq, bir təlaşdayıq. Sənin göz yaşındır mənim göz yaşım. Dərdimiz birdirsə, eyni yaşdayıq. Yəni bu çox təsirli, yəni cənim mövzusunda yazılmış ən yaxşı şeylərdən biridir, birincilərdən biridir. Yəni deyək ki, bizim dərdimiz eynidirsə, eyni yaşdayıq. Mən arzu edirəm ki, bizim bu dərdimiz olmasın. Yəni o mənada biz də Bəxtiyar Babzadanın yaşıdıyıq, biz də Şəhriyarın yaşıdıyıq. Qoy bu dərdlərimiz getsin inşallah. Əlbəttə ki, Bəxtiyar Vahabzadə mənim mən yaşımda və mən heca vəzində yazan əksər şairlərə təsir göstərib və bir mənalı şəkildə mən də bunu özümə təsir göstərən şairlərdən biri sayıram. Yəni, necə ki, Bəxtiyar Vahabzadə Səməd Vurğun Ədəbi Məktəbinin davamçısıdır, bax dedim, ən böyük davamçısıdır və biz də Bəxtiyar Vahabzadənin şeylərlə böyümüşük. Yəni, yaradıcılığın ilk dövründə, ta ki, mən yaradıcılığa başladığım ilk dövrlərdə insanın bir mütaliə dairəsi olur. Və həmin o mütaliə dairəsində olan şairlər bir mənalı şəkildə ona təsir edir. Yəni, mən bu sırada Bəxtiyar Vahabzadəni da qeyd edirəm. Yəni, mən ilk yaradıcılıq dövrlərimdə gündəlik olaraq Bəxtiyar Vahabzadənin, Nəriman Həsənzadənin və bunların ilə hər biri Səməd Vurğun Ədəbi Məktəbinin yolçularıdır, davamçılarıdır. Bəxtiyar Vahabzadə, Nəriman Həsənzadə, Məmməd İsmayıl, Musa Yaqub. Yəni bunların hər birini mən yaradıcılığını oxumuşam, bəhrələnmişəm və mənə gəlir ki, bunun hamısının mənim yaradıcılığıma birbaşa təsiri olubdur. Amma əlbəttə ki, mənim Bəxtiyar Vahabzadə mən yaradıcılığıma yəqin ki, daha bir təsiri olacaqdır elmi yaradıcılığıma. Yəni mən bilirsiniz ki, əvvəllər namizəddir, elmə namizəd indi adı dəyişib, fəlsəfə doktoru da. Yəni, mənim ilk namizədli işim Səməd Vurğun haqqında olubdur. Səməd Vurğun haqqında mən dissertasiya yazmışam, müdafiə eləmişəm. Və mən indi doktorluq mövzusu üzərində çalışmaqdayam və bu mövzu da Bəxtiyar Vahabzadə haqqındadır. Yəni, mənim elmi yaradıcılığıma isə birbaşa Bəxtiyar Vahabzadənin təsiri var və dəxli var. Yəni, bu da bir varislikdir. Necə ki, Bəxtiyar Vahabzadə Səməd Vurğundan namizədli yazdı, doktoru yazdı. Və mən də Səməd Vurğundan namizədliyi bu Bəxtiyar Vahabzadədən doktorluğu yazmaqla istəyirəm ki, bu varislik davam eləsin və çalışacağım ki, mən burada da öz sözümü deyim və bunun üçün Bəxtiyar Vahabzadənin yaradıcılığı kifayət qədər imkanlar verir. Yəni, tədqiqatçı üçün onda rahatlıq olur ki, onun tədqiq elədiyi o bədii material əsas verir ki, onun haqqında danışasın, səni vadar edir. Yəni, elə şair var ki, elə yaradıcı insan var ki, onun haqqında danışmaq o qədər də asan və mümkün deyil. Çünki sənə bədii material vermir. Vaxtilə Ənvər Rıza da deyim ki, çox istedadlı və Azərbaycan böyük şairidir. Onun bir şeiri var. Deyir ki, şair var ki, başdan başa tituldur. Şairi var ki, deyir, başdan başa tituldur deyil, amma bircə misrası yoxdur. Bircə misrası yoxdur. Amma indi baxmayaraq ki, Bəxtiyar Vahabzadənin həmin o titulları da var, elm adları da var, dövlət adları da var və Bəxtiyar Vahabzadənin haqqıdır, bunları hamını qazanıb. Amma Bəxtiyar Vahabzadə həm də o başdan başa titul olanı bir xeyli şairdən fərqli olaraq həm də başdan başa şairdir və başdan başa şeirdir. Çox sağ olun. Çox gözəl uğurlar sizə də öz yaradıcılığınızda və verişimizin sonuna gəldiyi çatdıq demək olar ki, sonda izləyicilərimizə İzləyicilərimizə əvvəla salamlarımızı bir daha çatdırıram. Hər birinə can sağlığı arzulayıram. Və onlara elə bu ovqatdan doğan bir müraciət kimi belə demək istəyirəm ki, onlar ədəbiyyatımızı oxusunlar, ədəbiyyatımızın ən yaxşı nümunələrini oxusunlar. Bilirsiniz, Sovet dövründə biz dansaq da mütaliyyənin səviyyəsi çox yüksək idi. Kitablarımız böyük tirajla çap olunurdu. Bəxtiyar Vahabzadənin kitabı
50 min tirajına çap olunurdu və hətta 80-ci illərdə bizim deməli mətbuat komitəsi vardı. Onun nümayəndələri gedib Türkiyəyə. Orada soruşurlar ki, necə olur ki, Baxtiyar Babzadənin kitabı 50 min tirajına çap olunur. Amma Baxtiyar Babzada çəkisində olan bir türk şairinin kitabı ta ki 5 min tirajına çap olunur. Hansı ki bizim əhalimiz 10 dəfəsindən böyükdür. Və bizim mətbuat komitəsi o vaxt deyir ki, biz bunu ona görə belədir ki, bizdə Lenin deyib ki, oxumaq, yenə də oxumaq. Yəni Sovet dövləti bir planlı cəmiyyət idi, onu da planlaşdırmışdı. Amma bugün mütaliyənin səviyyəsi çox aşağı düşübdü. Əlbəttə ki, bugün alternativlər çıxıbdı. Yəni internet çıxıbdı, digər vasitələr çıxıbdı, elektron kitab çıxıbdı və bu mütaliyənin səviyyəsinə müəyyən qədər təsir edir. Amma mən istəyirəm ki, belə olmasın. Oxucularımız öz ovqatlarını belə deyək, kökləmək üçün yaxşı şeylər oxusunlar ki, o yaxşıların içində də elə ən yaxşılarından biri Baxtiyar Babzadədir. Belə dəyərli izləyicilər, bir verilişin daha sonra.